Buraxılışımız davam edir. Ağcabədidə heyvan sağlamlığı konferansı keçirilib. Tədbirdə heyvandarlıq resurslarına və bazarlarına çıxışın təmin olunması layihəsinin yekununa dair hesabat məqsəd daşıyıb. Agroinformasiya mərkəzinin Ağcabədi rayonunda yerləşən ofisində heyvan sağlamlığı konferansı keçirildi. Toplantıda artıq 3 ildir ki, İsveçrə dövlətinin maliyyə dəstəyi ilə Agroinformasiya mərkəzi və İsveçrənin HEX-EPER təşkilatı tərəfindən Ağcabədi və Beyləqan rayonlarında həyata keçirilən heyvandarlıq resurslarına və bazarlarına çıxışın təmin olunması layihəsinin birinci fazasının yekun hesabatı müzakirə olundu. Konfransda baytarlıq müdaxiləsi çərçivəsində icra olunan fəaliyyətlər, baytarlıq şəbəkəsinin yaradılması, baytar və felçerlərə keçirilən nəzəri və praktiki təlimlər, digər tərəfdaşlarla yaradılan əlaqələr, baytarlıq məntəqələri, müxtəlif təcrübə mübadiləsi səfərləri, felçerlər üçün məktəbə qayıdış kursları, kəndlərdə icra olunan müxtəlif tədbirlər, birgə maliyyələşmə fəaliyyətləri, baytarlıq məsləhət xətti, hazırlanmış informasiya təbliğat materialları və digər işlər ətrafında fikir mübadiləsi aparıldı. Bildiyiniz kimi 2015-ci ildən sonra dövlət özəl baytarlıq sektoruna keçid nəzərdə tutub və bunun üçün də biz də fikirləşirik ki, regiondan baytarların təkliflərini də nəzərə alsalar çox yaxşı olur. Baytar preparatlarının əvvəllər müəyyən preparatları tapmaqda çətinlik çəkirlərsə və yaxud müəyyən güzəşlər altında əldə edə bilmirlərsə, bizim layihə onları respublikada böyük miqyaslı fəaliyyət göstərən dərman firmalarla əlaqələndirdi. HEX-EPER təşkilatının direktor müavini Ceyhuna Hüseynova bildirdi ki, layihə heyvandarlıq sahəsində 5 müdaxilə üzrə həyata keçirilib. Layihənin fermerlərin bazarlara çıxışının təmin olunmasında rolu böyük olub və gələcəkdə ətraf rayonlarda da tətbiqi nəzərdə tutulub. Layihənin ikinci fazası artıq belə deyək, öz icrasına başlayacaq noyabr ayının birindən etibarən 2016-cı ilə kimi. Yeni layihə eyni istiqamətdə heyvandarlığın inkişafı ilə bağlı eyni zamanda süd və ət dəyər zənciri üzrə müəyyən fəaliyyətlər həyata keçirəcək. Bayaqdan biz yalnız Ağcabədi və Beyləqan rayonlarında fəaliyyət göstərirdik. Biz bundan sonra artıq Bərdə, Ağdam və Tərtər rayonlarını da artıq fəaliyyət zonamıza daxil edəcəyik. Daşqın Güneyli, Ziya İsmailoğlu, Ağcabədi.